Salam, Uca rayon mərkəzləşdirilmiş kitabxana sistemini eləyim ki, Salih İlyar, Arazalı Kənd Kitabxanasının müdiri İsaibə Qızıldur. Bugün mən sizə onlayn vasitəsilə 15 iyun Milli Qurtuluş Günündən danışacaq. 1918-ci ildə yaradılan Azərbaycan Demokratik Respublikasının varlığına Rusiya İmperiyası tərəfindən son qoyulduqdan sonra SSR-in tərkibinə qatılan Azərbaycan 1991-ci ildə imperiyanın dağılması ilə ikinci dəfə suverenliyini əldə etmə imkanı qazandı. Müstəqilliyin elan olunmasının ardında Gənc Respublika istər daxildən, istərsə də xaricdən gelin təhdidlər və təhlükələrlə üz-üzə qaldı. SSR-dən ayrılmasının ardından Ermənistanın hərbi təcavüzü ilə üzləşən Azərbaycana qarşı işğalçı siyasət yürüdülməyə başlandı. Ermənistanın ölkəmizə qarşı təcavüzünün qısa müddətdə böyük fürsət almasının bu işğalçılıq siyasətinin günü gündən genişlənməsinin və ərazilərimizin işğal olunmasının səbəbi də ölkədə bir-birini əvəz edən hakimiyyətlərin başında duran şəxslərin antimilli siyasət yürütməsi və səriştəsiz olmaları idi. Ayaz Mütəllimovun tərəfdarları Xalq Cəbhəsi müsavat qruplaşması arasında gedən hakimiyyət savaşı ölkədə hərc mərclik yaratmaqla yanaşı, orduda da vəziyyəti ağırlaşdırmışdır. Qarabağ müharibəsində iştirak edən könüllü hərbi kontingentlər düşmənlə vuruşmaqdansa şəxsi maraqların və maddi mənafelərin qarovulçusuna çevrilməyi daha üstün tuturdu. 1993-cü il yayında Azərbaycanı vətəndaş müharibəsi təhlükəsi ilə üz-üzə qoydu. Problemlər məncənəsində olan gənc Azərbaycan dövləti xəritədə silinmək təhlükəsi yaşayırdı. Bu cür çətin zamanda xalqın yeganə ümidi Naxçıvana yönəldilmişdir. Düşmən blokadasında belə Muxtar Respublikanı qorumağa bacaran Azərbaycanın klasikarı Heydər Əliyevin vətənin bu ağır günündə xalq Naxçıvandan Azərbaycanın böyük oğlu Heydər Əliyevi Bakıya dəvət etdi. Heydər Əliyev xalqın Respublikanın hakim dairəsinin təkidli dəvətini qəbul edib, iyunun 9-unda Bakıya gəldi. Ümummilli lider Heydər Əliyev çox az zamanda Azərbaycanda vətəndaş müharibəsinin qarşısını ala bildi. 1993-cü il iyunun 15-də Ulu Öndər Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Beləliklə, bugün 15 iyun tariximizdə Milli Qurtuluş Günü kimi daxil oldu. Heydər Əliyev klasikarlıq missiyası Azərbaycanın üzləşdiyi təhlükədən qurtarmaqla bərabər vətəndaş müharibəsinin qarşısının alınması, silahlı qüvvələrin yaradılması ilə bağlı tarixə salınmaz tədbirlər görülməsi, hərbi nizam intizamının möhkəmləndirilməsi, milli ordunun formalaşması işində müstəsna rol oynayırdı. Ulu Öndərin uzaq görən siyasəti nəticəsində Azərbaycan bu gündə öz inkişafının ən sürətli devrini yaşayır. Demokratik təsisatların kövrək addım atdığı vətəndaş cəmiyyəti institutlarının hələ formalaşmadığı, üstəlik xarici işğala məruz qalan ölkəni yalnız və yalnız ümummilli liderimiz Heydər Əliyev xilas edə bilərdi və etdi də. Bugün Heydər Əliyev duhasının bəhrəsi olan müstəqil Azərbaycan dövlətinin inkişafı isə xalq hakimiyyət tandeminin üzərində qurulduğu üçün sarsılmazdır.